Kısa zaman içərisində diagnozun qoyulması üçün ultrasəs müayinəsinin əhəmiyyəti əvəzsizdir. 35-40 yaş üzəri olan xanımlara tövsiyə olunur ki, ildə bir dəfə süt vəzlərini ultrasəs müayinəsi ilə yoxlatsınlar. Qarın boşluğu orqanlarının xüsusən öt kisəsi, asqarına müayinə məsləhətdir, qız uşaqlarında sili kisəsinin dolu olması ön hazırlıq tələblərinə daxildir. Cinsi yetişkənlik dövründə yeni yetmələrin ultrasəs müayinəsi çox vacibdir. Bütün bunlar Könül Mahmudovanın təqdimatında. Verilişin baş sponsoru Medikus Klinikası.